vasitəsilə, istəyir kvadratlar vasitəsilə bir dənə mövzu yazırsınız, onu başlayırsınız, genişləndirirsiniz, şaxələndirirsiniz. Bu olur bizim klaster iş üsulumuz. Köhnə bilikləri aktivləşdirdik. Belə bir iş üsulu da var. Biraz çətinlik yaradırdı müəllimlərə. 4N1KH Kipling metodu. Kim, nə, hara? Məsəl üçün, əsərdə kim mənfi obrazıydı? Nə üçün? Və harda bunu hiss elədiniz? Bu tipdə şagirdə sual versək, demək olar ki, şagird əsəri oxuyub, anlayıbsa və yaxud da oxuyub, amma anlamayıbsa, həmin suallara cavab taparaq sonda anlayacaq. Yəni, belə 4N1KH iş üsulu təkcə şagirdin anlaması üçün deyil. Həm suallara cavab tapır, həm oxuyub, anlayır, hansı ki, sertifikasiyada belə bir başlıq verilmişdi, mövzu verilmişdi. Oxuyub anlama, dinləyib anlama bu şagirdlər üçün vacib məqamdır. İstəyir, belə deyək, aşağı siniflər olsun, istər yuxarı siniflər olsun.